31 mart Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Alban Uci Xristiyan dini icmasının nümayəndələri Tərtər rayonunun Suqovuşan qəsəbəsinə və Talış kəndinə səfər ediblər. Onlar Alban məbədlərində soyqırımı qurbanlarının xatirəsini anıblar. Bu barədə daha ətraflı əməkdaşımız Elnur Tofiq məlumat verəcək. Elnur, salam, buyur, eşidirik səni. Salam, hər vaxtınız xeyirli olsun. Bəli, bugün 31 mart Azərbaycanlıların soyqırım günüdür. 1918-ci il məhz bu günü ölkəmizin onlarla yerində törədilən faciə nəticəsində minlərlə soydaşımız, günahsız soydaşımız qətl edildi. Əlbəttə bu soyqırımla kifayətlənməyən ermənilər məhz elə 1-ci Qarabağ savaşında da bunu davam etdirdilər. Elə Başlıbel, Ağdaban, Ballıqaya, Xocalı, Qaradağlı kimi faciələr xalqımıza qarşı yenidən törədildi. Əlbəttə, işğaldan azad olunmuş torpaqlarımızda artıq bu cür törədilmiş cinayətlərin izləri aşkarlanır. Elə bir müddət öncə Xocavənd rayonunun Edili kəndi ərazisində aşkarlanan kütləvi məzarlıq da bunu deməyə əsas verir və bir neçə gün öncə Fərrux istiqamətində də kütləvi məzarlıqlar aşkarlandı. Bugün ölkəmizdə fəaliyyət göstərən Alban Udi Xristiyan dini icma nümayəndələri məhz dövlət Dini İşlər üzrə Dövlət Komitəsinin təşkilatçı dəstəyi ilə işğaldan azad olunmuş Talış və Suqovuşan kəndlərinə səfər etdilər. İlk öncə icma nümayəndələri Talış kəndində oldular. Orada 5-ci əsrə aid Alban məbədini ziyarət etdilər. Daha sonra məsələ bu dayandığımız Suqovuşan kəndində olan Alban məbədi ziyarət olundu. Hər iki məbəddə soyqırım qurbanlarının xatirəsi ehtiramla yad edildi. Onların ruhlarına dualar oxundu, şamlar yandırıldı və dini rituallar icra olundu. Hazırda yəni bu dini ibadətlər davam edir. Qarşıdakı xəbər saatlarında əlavə məlumatları sizə çatdırmağa çalışacağıq. Çox sağ ol Elnur, ətraflı məlumat üçün.